Vagif Seyca. Eşk olsun Vagif Məlim de buradadır. Vagif Məlimi dəvət edirəm, yaxın gəlsin. Və hazırlaşdım bizim nəhəng sənətkarımız, ruhu qəni-qəni şad olsun. Vahid Abdullayev, bulağından su içən Valid Abdullayev. Hazırlaşsın inşallah. Vagif Məlim, ürəkdən salamlayıram. Nə yaxşı siz varsınız. Təşəkkür edirəm, buyurun. Buyur qadas. Əvvəla hamımızın axşamı xeyir olsun. Mən şəxsən Turalın bir əmisi kimi, dayısı kimi, böyük qardaşı kimi. Onun yəqin ki axırda özü təşəkkürünü bildirəcək, amma mən biraz gec gəldim. Mən bu qədər musiqiçi yoldaşlarımı gördüm, mən çox sevindim. Allah hamımıza can sağlığı versin. Çox sağ olun ki mənim bu qardaşım oğlunun ad günündə bax belə iştirak edirsiniz. Bizə də borc olsun, biz də gələ iştirak eləyək inşallah. Hamınıza qurban olum. Çox sağ olun, var olun. Bir daha sənə təbrik edirəm. Məhəbbət mənim, siz də çoxdur. Allah sizə də ömür versin, can sağlığı versin. Mən sənə, Tural, Allah nə veribsə, onu ayaq üstə keçirməyə arzulayıram. Mən deyə bilmərəm ki, Allah sənə uzun ömür versin. Ömrü Allah verir, mən kiməm ki? Amma ayaq üstə, can sağlığı ilə versin və sənə ona arzulayıram ki, çox keçmədən, gələn il ad günü və Ağdam deyiləyək. Bizim bu Qarabağ, Ağdam mahalının oxuyanları çoxdur. Allah hamısının canını sağ eləsin. Amma mən səhv eləmirəmsə, onların elə ən cavanı sənsən. Onlar hamısı gənclər, yox, cavandırlar, sən gəncsən. Sənə bir dənə bir şey təqdim eləyəcəm. Amma bu sadə bir şey olsa da, mən sənə bunu Qarabağın bülbülü adı verirəm. Onun maşından az, nə qədər ki o bülbülün səsi həmişə gəlibsə, mən də sənə onu arzulayıram. Öpürəm səni. Mümkünsə, bayaqdan maşallah oynayırsınız. Bir 10-15 dəqiqə çox yox. Biraz balaca ya lirika, ya muğam. Valla mənə Seygah Vaqif deyirlər, amma bilmirəm mən o Seygahı nətər ifa edirəmsə ad qoyublar, çox sağ olsunlar. Bir balaca Seygah çalın qulağısa. Çox sağ olun. Təşəkkür edirəm, sağ ol. Sağ ol Vaqif müəllim, var olasan. Vaqif müəllimi dinləyirik. Dinləyirik məmuniyyətlə. Gözəl hədiyə də, Qarabağ bülbülü. Bəli, doğrudan Qarabağ bülbülü. Seymur Düzdöl, sağ ol Seymur. Seymurlara eşq olsun. Rəqibə, sən də sağ ol. Allah sənə qorusun.
vay vay. İnşallah bir alkışlayalım yüreğden. Eyla. Sağ ol Vagif müəllim. Yüreğin var olsun. Allah balalarını sağlasın. Gül ağa, Allah seni korusun. Siz bizim milli sərvətimizsiniz. Musiqi sərvətidir bu kişiler. Eşk olsun her biriniz. Var olasınız benim əzizlərim. Ve...